Ve çok garibdir ki, dünən mənə de elə özel informasiyalar geldi. Ki bu bizim Azərbaycanın xüsusi xidmət orqanları deyil. Amma mənim mövqeyim sert ve bir mənalıdır. Madem deyil, o zaman o yaramazlığı kim eləyibsə, Azərbaycan xalqının bu aşına, isti aşına kim zəhər qatıbsa, bizim xüsusi xidmət orqanları anında onu tapmalıdır, meydana çıxartmalıdır, kim çəkib, harada çəkib, hansı qruplaşma çəkib, hansı xüsusi xidmət orqanlarının, xarici xüsusi xidmət orqanlarının burada rolu var və detallı şəkildə Azərbaycan aqlamalı gözünü, mən dünən də dedim. Bizim xüsusi xidmət orqanları özlərini aqlamalıdır. Azərbaycan xalqı rahat olmalıdır. Öz evində rahat yaşamalıdır bu insanlar. Adamların qızlarınla, adamların ailələrinlə bu nə prosesdir? Ölkə bilirsiniz mi hara gedir? Ölkə bundan qana gedir belə şeyinə. Ona görə də bizim xüsusi xidmət orqanları zəhmət çəksin. Hər cür imkanları var. Mən inanıram. Mən ondan əvvəl də dedim ki, hakimiyyəti və müxalifəti eyni dərəcədə hədəf alıblarsa, bu Azərbaycandan üstün bir şeydir. Bu daha yuxarıda. Bizim bilmədiyimiz şeylər var. Hansısa dələduz, hansısa fitnəkar, hansısa namussuz, hansısa şərəf və heysiyyatdan yoxsun bir qrup var mı bilmirəm. O bu videoları gündəmə çıxarıb nəyi demək istəyir? Sabah bir adam Cəmil Həsənli, digər adam, hamı intellektual adamlardır, hamı bu məsələdə biraz da təmkin nümayiş elətdirirlər. Bu tayfanın içindən bir təmkin nümayiş elətdirməyən ola bilər. Ola bilər, çıxar, biçər insanları. Bunu eləmək olmaz. Azərbaycanın xüsusi xidmət orqanlarımız, hüquq mühafizə